Koronavirus pandemiyası Azərbaycanda başlayandan, Azərbaycanda mətbuatın durumu hansı vəziyyətdədir və ekstremal jurnalistikanın durumu siqan edir mi? Xoş gördük. Pandemiya başlayandan bu günə qədər Azərbaycan xalqının, azərbaycanlıların, Azərbaycan insanının vəziyyəti nə dərəcədə gərginləşirsə, pisləşirsə, pisliyə doğru gedirsə, çox təəssüf ki, mətbuatında vəziyyəti bizim xalqımızın vəziyyəti kimi eyni qaydada pisliyə doğru gedir. İndiyə qədər heç bir zaman Azərbaycanda fövqəladə vəziyyət şəraitində və digər komendant saatlarında mətbuatın vəziyyəti nə sovet vaxtı, nə müstəqillik vaxtı, nə də indiki vaxtı heç vaxt qadağan olunmamışdır. Amma pandemiyadan sonra ilkin 2 ay, 3 aylıq müddətdə də normal oldu. Amma son bu həftə sonları məhdudiyyətlərin ağırlaşdırılmasında, sərt karantin rejimlərində operativ qərargah Kivin adını siyahıya salmadı və yalnız TV-ləri və radio otalarını saldı. Ondan sonra da Kivin adını yenidən bir bənd kimi əlavə etsələr də burada artıq müəyyən fərqlər qoyulmağa başladı və son günlərdə hiss olunur ki, artıq o tapşırıqlara ciddi nəzarət edirlər. Yəni Kivə yarı rəsmi, belə, yarı qeyri-rəsmi qadağa var. Bunu da biz hər gün hiss edirik. Bu da Azərbaycan mətbuatının vəziyyətinin getdikcə ağırlaşmasıdır. Ekstremal jurnalistika gəldikdə, məncə hökumət ekstremal jurnalistikanı əlahiddə şəkildə nəzarətdə saxlamaq istəyir və normal mediyadan daha ağır şərtlər ekstremal jurnalistikada var. Çünki indi etirazları, lokal etirazları, xırda şikayətləri o ekstremal jurnalistikanın nümayəndələri çəkir axı. Çünki hökumətin maliyyələşdirdiyi, mətbuat şurasının və KİVDF-nin dəstəklədiyi heç bir media orqanı bu günlərdə xalqın yanında deyil. Ona görə də mən düşünürəm ki, medianın vəziyyəti gündən günə ağırlaşmaqdadır. Əvəz bəs sizin qeyd etdiyiniz qadağalara, bəs kütləvi informasiya vasitələrinin etirazı qənaətbəxş oldu mu? Yəni buna etirazlar var idi mi? Etirazlar oldu. Biz canlı yayında çox etiraz elədik. Bir neçə canlı yayımızı buna həsr elədik. Həm Reaksiya TV-nin rəhbəri Zahav Qərboğlu, həm də mən. Bir neçə canlı yayımda bundan danışdıq. Sonra ümumiyyətlə bu ekstremal jurnalistikanın nümayəndələrinin özlərinin etirazları oldu Facebookda. Biz onları dəstəklədik. Bir xırda, deyəsən, bir petisiya kimi bir şey oldu. Onlara da biz səs verdik. Mən də səs verdim. Həmçəlik biz bunu canlı yayınlarda deyirik, amma bu görünür ki, Nazirlər Kabineti və baş nazir səviyyəsində qərar qəbul olunduğuna görə hələ ki bu qadağalara və yaxud da ki bizim bu səslənişlərimizə cavab verilməyib. Amma deyim ki, bu Azərbaycan mətbuatında ilk dəfədir. Azərbaycan mətbuatının tarixində ilk dəfədir ki, mediya belə ağır günlərdə və medianın xalqa bu qədər gərək olduğu günlərdə qadağa qoyulur. Məncə bu həm də dünyanın çox ciddi hesabatlarına düşəcək. Bəs hazırda karantin rejimi, yəni sürecin karantin vəziyyəti davam edir. Həmin qeyd etdiyimiz mətbuat, yəni müstəqil mətbuat nə etməlidir hazır dönəmdə? Pandemiyanın indi çox ağır bir vəziyyətidir. Xəbərlər də yaxşı deyil. Media qadağa var və bu qadağa getdikcə sürətlənir və şiddətlənir. Çünki artıq şəxsən mənə heç bir zaman heç bir narazıçılıq yaradılmırdı. Amma mən artıq son günlərdə ciddi yoxlamalara məruz qalınam və elə az qala cərimələyəcəklər. Yəni, hələ ki, biraz anlayırlar. Bugün də bir çox bəzi ictimai siyasi xadimlər mən eşitdim cərimələnib. Ya, bu o deməkdir ki, daha ağırlaşan günlərdə hökumət hər şeyi göstərən medianın olmasını istəmir. Yəni, bunu əslində tərcüməsi budur. Bunu belə oxumaq mümkündür. Yoxsa operativ qərargah niyə bu qadağanı qoysun ki, və yaxud da ki, həmişə polis əməkdaşları jurnalist vəsiqəsini görən kimi heç bir şey əlavə soru-sual eləmədən dərhal buraxırdılar. Amma indi sən jurnalist vəsiqəsini göstərirsən, alır jurnalist vəsiqəsinə baxır, ondan sonra səndən şəxsiyyət vəsiqəsini tələb eləyir,
Ondan sonra onu vurur portala. Bunu da çok rahat edirlər. Orada da maşınlar gözləyir, təbii ki, tıxac yaranır filan. Bu o deməkdir ki, ən azından mən çox istəmərəm belə olsun. Çünki bizə qarşıdakı günlərdə ekstremal jurnalistika, ümumiyyətlə media aynan gün kimi lazım olacaq. Bizi önümüzdə yaxşı günlər və yaxşı həftələr gözləmir, çox təəssüf olsun. Çünki ölkənin rəhbəri də dünən çıxış elədi və dedi ki, həkim qıtlığımız ola bilər. Artıq çarpayı qıtlığımız var, xəstəxana qıtlığımız var, dava dərman qıtlığımız var, süni nəfəs aparatı çatışmır. Onun ümumiyyətlə sayla olduğu bildirilir. 200 dənə idi cəmi, indi deyəsən 1000 dənəyə çıxarıblar, amma yüzlərlə və minlərlə belə xəstə ola bilər. Ona görə də məncə hökumət bu məsələdə çox ciddi düşünməlidir və medianın yolunu açmalıdır. Yəni, media mütləq olmalıdır. Ən azından media olmasa, həmin bizim bu təbib və operativ qərargah hələ çox şeyləri gizlin-gizlin eləyəcəklər. Təkcə təbib də yox, təkcə digər xəstəxanalarda çox ciddi hadisələr baş verir. Məncə hökumət bir an öncə media dəstək verməlidir, medianın önünü açmalıdır və təbii ki, bizim özümüz də, mən elə düşünürəm, bizim özümüz də elə bu ekstremal jurnalistikanın nümayəndələrinin özləri də məncə nəsə eləməyin vaxtı çatıb. Ya ümumi bir müraciət olunmalıdır ölkə prezidentinə, ya bir etiraz bəlkə eləmək olar ki, indiki vəziyyət son dərəcə həssas vəziyyətdə, amma bütün buna baxmayaraq, media məncə öz mübarizəsini davam elətdirməlidir. Qeyd etdiyiniz qərarı da, Azərbaycan hökuməti imzalayır. Bəs nəyə əsasən və nə hesablanıb bu imzalama? Bu medianın məhdudlaşdırılması. Ümumiyyətlə, Azərbaycanda indi o qədər bir-birinə ziddiyyətli qərarlar var ki, operativ qərargahın qərarları bir-birinə ziddiyyətlidir, təbibin qərarları bir-birinə ziddiyyətlidir. Yəni, bunlar hər şey o qədər onsuz da kəlləmayarlıqdır ki, biz bunun nəyinin, hardan, necə, kimdən soruşmağı bilmirik ki. Onu da operativ qərargah imzalayıb, bunu da operativ qərargah imzalayıb. Karantin günləri deyirlər, gah deyirlər sərt karantin günləri, hansı bazıya əsasən, nəyə əsasən. Azərbaycanda aylardır sərt karantin günləri deyilən bir şey var, karantin rejimi var. Amma bu karantin rejiminin əsaslandığı bir qayda yoxdur ki, biz heç konstitusiyon olaraq bu belə günlər yoxdur. Bizdə yalnız fövqəladə vəziyyət var. Fövqəladə vəziyyət şəraiti olmalıdır. Fövqəladə vəziyyət də hökumət ona görə eləmir ki, fövqəladə vəziyyət şəraitində gərək insanlara bütün ehtiyaclarını hökumətin özü qarşılasın. Buna görə belə rabitəsiz qərarları məncə hökumət özündə düşünməlidir və indi onsuz da bu rabitəsiz qərarların nəticəsində ölkə gəldi bu vəziyyətə çatdı. Pandemiya o qədər sürətləndi ki, eynən bu rabitəsiz qərarların sayəsində gah Bakıdan çıxışı qadağan elədilər, gah Bakıya gəlişi qadağan elədilər, gah həftə sonları qadağan elədilər, ondan sonra açdılar, buraxdılar. İndi məlum deyil, ayın 5-inə qədər nə olacaq, 5-indən sonra nə olacaq, asayişi qoruyan kimdir, polislənmi, qayinənmi bu mübarizə aparılır və bunun həkimləri hardadır. İndi məlum olur ki, həkimlərimiz çatmır. Yəni, bunun hamısından bir yerdə təbii ki, ciddi media sıxıntısı var və elə ekstremal jurnalistikanın özündə də xeyli problem var. Bu, peşəkar media deyil ki. Onun da ciddi problemləri var, amma bu problemləri həll eləmək lazımdır axı. Bu problemləri qadağalarla həll eləmək olmaz. Bizim hökumət qadağalardan başqa heç nə bilmir. Amma məncə hökumət bu məsələdə eynən koronavirus sahəsində olduğu kimi, digər məsələlərdə olduğu kimi, həm də media məsələsində düzənləmələrə girişməlidir.